Salam əziz dostlar, hər birinizi xoş gördük. Dostlar, biz sizinlə Quran kərimi oxumaq üçün ərəb əlifbasından hərflər öyrənir və həm də həyatımıza işıq tutan hədislərdən faydalanırıq. Dostlar, Peyğəmbərimiz salavatullah buyurur, üç şeyə baxmaq ibadətdir. Birincisi, ana və atanın üzünə baxmaq. İkincisi, dənizə baxmaq, üçüncüsü isə Quran kərimə baxmaq. Dostlar, Quran kərimi oxuya bilməsəniz də, onu açıb yazılarına baxa bilərsiniz. Təbii ki, yazılarına əl vurmaq istəsəniz, gərək dərsamazlı olasınız. Elə isə gəlin keçək dərsimizə. Biz sizinlə keçən dərsimizdə ərəb əlifbasından 4 hərfin yazılış formasını öyrənmişdik. Bu günləri isə yeni 3 hərf öyrənəcəyik. Cim Hə Xa Dostlar, bu hərfin ortasına bir nöqtə qoyduqda olur cim hərfi. Bu hərfin üzərinə heç bir nöqtə qoymadıqda olur hə hərfi. Dostlar, hə hərfi boğazdan tələffüz olunduğu üçün ona boğaz hərfi deyilir. Dostlar, sonuncu hərfimizin üzərinə bir nöqtə qoyduqda olur H hərfi. Dostlar, H hərfi də boğazdan tələffüz olunduğu üçün ona boğaz hərfi deyilir. Cim Hə Xa Dostlar, indi isə bu hərfləri hərəkələrin köməkliyi ilə oxuyaq. C, C, C. Bir daha təkrarlayaq. C, C, C. Hə, hi, hu. Hə, hi, hu. Xa, xi, xu. Dostlar, xa hərfi qalan hərf olduğu üçün xə yox, xa deyə oxuyuruq. Sağ olun, görüşənə dək. Kanalımıza abunə olmağı və like atmağı unutmayın.